Səhər səhərdə yenə Vasif Əzimov. Nə olar otur dərdimi dinlə. Mətanət İskəndərlinin ifası hansı sənətçinin əsəblərini tarıma çəkdi? Mətanət xanımın oxumağı şəxsən mənim xoşuma gəlmədi. Yəni oxumasaydı ondan yaxşı idi o dərəcədə. Emma Ələkbərzadə məşhur sənətçi ilə qohumluğunu niyə dandı? Qohum-qohumu Elgiz belə tapmaz. Səhnəmizin ikinci primadonnası kimdir? İkinci primadonna mənə. Bunlar hamısı səhər-səhərdə.